Dostlar, deməli o günləri mən Rəstum bəyin Toplum TV-də bir müsahibəsini sizə təqdim edirdim. Yarım çıxmış kalmışdı, yəni onu davam edək. Çünki Azərbaycanda... Xeyr, mən eşitmədim. Təəssüf ki, mən nə süjeti görmədim, nə də eşitmədim. Ola bilsin ki, qoşulma problemləri ilə... Söhbət hansı süjetdən gedir, indi onu ayrıca mən sizə təqdim edəcəyəm. Söhbət ki, İlham İsmail'dan. Əsr vətənlər, İlham İsmail çox belə dəhşətli bir proqnoz verib terrorla bağlı. Adam açıq şəkildə plan getdikcə sifətləri çıxır ortalığa. PKK-nın burada itdiyini, nökərçiliyini eləyirlər. PKK-nı müdafiə edirlər. Nədən görəcəksiniz? Bağlı, bağlantı problemləri ilə bağlıdır. Bir çox, belə deyək, sujetdə danışan təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail və bir çox ekspertlər də düşünürlər ki, Azərbaycan da terrorun hədəfinə çevrilə bilər. Və... Bu yerdə indicazə verim, mən sizə təqdim edeyim həmin o sujeti ki, İlham İsmail nə deyir? İstanbulun mərkəzindəki İstiqlal küçəsində baş verən partlayış nəticəsində ölənlərin sayı 6, yaralıların sayı 80-ə çatıb. Türkiyə Baş Prokurorluğu partlayışın terror məqsədli olduğunu açıqlayıb. Bəs Azərbaycan üçün bu təhlükəsizlik riskləri varmı? Ekspert İlham İsmail Toplum TV açıqlamasında mümkün təhlükələri diqqət çəkir. Dostlar, diqqətlə qulaq asın, görün bu yaramaz gədə nə təbliğ eləyir? Bu tərtər işinlə bağlı bunun 2017-ci il may ayının 7-sindən, 8-sindən başlayaraq, 5-sindən, 5-sindən üstündə başlamışdı. Onun üçün 2 gündən sonra apardığı təbliğatı bilirsiniz. Xalqın beyninə yeridirdi ki, sən demə Azərbaycan əskərləri çavuşda gedib Moskvaya, orada hansı oteldə ermənilərini görüşüblər, pul alıblar, gəliblər, tərtərdən giriblər, nə eləyiblər, ağzına gələr alçaqlığı danışırdı. Düzdür mü? İndi baxın, görün, bu PKK-nı dəstəkləyir. Azərbaycanda da indi Türkiyə ilə bu cür münasibətlərin yaxınlaşdığı, Türk dövlətləri təşkilatının yarandığı və fəaliyyətini göstərdiyi bir anda bir zamanda Azərbaycanda hədəf ola bilərmi? Mən hesab edirəm ki, PKK-nın yox. Siz nə böyle düşünürsünüz? Bir də xahiş edib diqqətlə qulaq asın. Çox maraqlı bu. Bu aləmdir bunlar. Qurbanım Allah, bunların maskası tapıdır. Başın terror məqsədli olduğunu açıqlayıb. Bəs Azərbaycan üçün bu təhlükəsizlik riskləri varmı? Ekspert İlham İsmail Toplum TV açıqlamasında mümkün təhlükələri diqqət çəkir. Azərbaycanda da indi Türkiyə ilə bu cür münasibətlərin yaxınlaşdığı, Türk dövlətləri təşkilatının yarandığı və fəaliyyətini göstərdiyi bir anda bir zamanda Azərbaycanda hədəf ola bilərmi? Mən hesab edirəm ki, PKK-nın yox. Dostlar, sizə bir sual verəcəyəm. Hamı xahiş edirəm, ağlı məntiqli işə salsın. İlham İsmail özü etiraf edir ki, Azərbaycanın Türkiyə ilə yaxınlaşdığı vaxt. İşte da. Bunu demir, dünyanın gözü qabağında bu yaxınlaşma baş verir. Biz yaxınlaşmırıq, biz qardaşıq zaten. Türkiyə ilə Azərbaycan qardaşdırlar. Nə yaxınlaşma? Bizi ayırmışdılar vaxtında, indi də o... Deyək ki, manilər aradan qalxıb, şükür Allah, biz bir yerdəyik. Biz Türkiyənin yanındayıq. Türkiyə bizim yanımızdadır, biz can bir qəlbdəyik. Türkiyə olan hücum bizə hücumdur, bizə olan hücum, Türkiyə olan hücumdur və bizim müqaviləmiz var. Düzdür mü? Şuşa bəyannaməsi. Ratifikasiya olunmuş bir sənəd var ortada. Siz də fikirləşirsiniz. Bu adamın məntiqi doğrudur yoxsa yox? Deyir, PKK eləməz Azərbaycanda. PKK Türkiyədə terror törədir. Uşaq bilmir, qadın bilmir. Şəhərin ən gür yerində, ən gür küçədə, İstanbulun göbəyində, ürəyində bomba partlatdılar. 6 nəfər ölüb, 81 nəfər yaralı. Hələ ağır vəziyyətli olanlar da var. Allahım ölənlərə rəhmət eləsin. Yaxınlarına səbir versin, yaralılara da acil şəfalar diləyirəm Allahdan. Bu adam deyir ki, PKK yox eləməz. Məntiqlə PKK eləyər eləməz. PKK düşmənçilik edir Türkiyə. Nə biz də Türkiyənin qardaşıyıq, kömək edirik. PKK kimə qarşı eləməlidir terror? Bu deyir ki, PKK eləməz bizə Azərbaycanda terror. Bu adamın nəyi mütəxəssisdir? Bu adamın ağlı özünü idarə edəmirsə, sən bunu çıxadıb ekspert kimi bu xalqa nə təqdim edirsin, mələ düşmədir.
Bu adamlar niye iz itirmeye çalışırlar? Azam etenler. Adi mentikti. Deyir, düşmeninle dost oluna sen de bir bak düşmen kimi. İlan üstte konan milsek zehirlidir ilan kimi. En azı bu prinsipten bu karakusta yanaşan da PKK Azerbaycan'a da düşme kimi bakar. Azerbaycan'da kifayet kadar bugüne kadar terörde törədiblər. Devletimize karşı ellerine gelen eləyiblər. Bugün eləməkdədirlər. Tertər. Məhz həmin Rus tərəfindən idarə olunan, yaradılan, idarə olunan, dəhdəklənilən həmin o PKK'nın əməllərindən biridir ki, PKK dövlü İqbal Ağazadə və indi bu da iddia edir, açıq şəkildə PKK'nı müdafiə edir, baxın. Digər terror təşkilatlarının hədəf ola bilər. Bu, yenə də elə erməni terroru ola bilər. Erməni terrorunu hansısa bir formada dəstək verə bilən İran xüsusi xidmət orqanlarının, İranın radikal dindar qruplarının və yaxud da ki, deyilər, terroru maliyyəşdirir başqa ölkələrin vasitəsilə Azərbaycana bu və digər şəkildə onlar təsir edə bilərlər. Fikir verirsiniz, nə baş verir dostlar? PKK nağdı terror törədir Türkiyədə. Nağdı terror eləyib. Bu yaramaz. Zordan istəyir ki, onsuz da İranla Azərbaycan arasında kifayətlə gərgin bir münasibət yaranıbdır indi. Mən çox arzuluyum ki, tezliklə aradan qaldırılsın. Biz xüsusilə İranla mütləq münasibətləri normallaşdırmalıyıq. Əlimizdən gəlin eləməliyik. Sən İran burada terror eləyə bilər deyəndə hansı əlindəki faktlar əsaslanıb bunu deyirsən? Səndə bir fakt var mı? Deyirəm, dünyanın gözü qabağında Türkiyədə terror baş verib artıq, subut olunubdur bu. Ki, bunu təşkil edən PKK-dır. İran bugünə qədər Türkiyədə terror törətməyib. İran Azərbaycanda da terror törətməyib. Ən azı rəsmi olaraq bugünə qədər elə bir iş elan olunmuyubdur ki, ki Azərbaycanda bunu İran törədib. Yaxşı, ay İlham İsmail, sən bunu hansı marağından istəyirsən faktları və reallıqları təhrif eləyəsən? Fikir verin. Nəinki PKK ayrı-sayıqlığımızı bir cəmiyyət olaraq da, vətəndaşlar olaraq da, təbii ki, hüquq mühafizə orqanları olaraq da ayrı-sayıq olmalıyıq. İlham İsmail həmçinin qeyd edib ki, Azərbaycan xüsusi xidmət... Nəysə, deməli, İlham İsmail isə bilir ki, Azərbaycanda Asala və İran terror törədə bilər, amma PKK yox. Niyə? Sizə başa düşdünüz. Ən azı adam desəydi ki, Azərbaycanda elə bir şərait var ki, rüşvətxorluq şərait, korrupsiya şəraiti, burada PKK da, Asala da, İran da, nə bilim, Amerika da terror törədə bilər. Hardasa mən başa düşərdim. Adamı PKK-nı belə müdafiə eləməkdə sizə nə məqsəd güdür?